Salam dəyərli tələbələr, hər vaxtınız xeyir. İndi isə baxırıq bu sualımıza, yəni ikinci sualımıza. Deyir ki, 128-128 piksel ölçüsündə istənilən raster şəkli saxlamaq üçün ən az neçə kilobayt yaddaş ayırmaq olar? Şəkildə 256 fərqli rəngdən istifadə olunmuşdur. 256 dənə fərqli rəng varsa, deməli palitrada 256 dənə rəng var. Bu palitrada 256 özü 2 üstü nədir? 8. Deməli burada 2 üstü 8 dənə rəng var. Bir dənə rəngin dərinliyi 8 bitdir. Bir dənə rəngin dərinliyi 8 bit imiş. Mən uşaqlar sizə belə bir şey deyim. Rəng çaları bərabərdir 2 üstündə rəng dərinliyi. Dərinlik. Deməli rəng var, rənglərin sayı, rənglərin çoxluğu, paletradakı rənglərin sayı, bunlar hamısı ümumi çoxluqdur. Amma bir rəngin dərinliyi desə bitlə ifadə olunacaq. Deməli 256 rəngdən istifadə olunubsa bir rəngin kodu nə imiş? 8 bit imiş. Bizim düsturumuz nə idi? V bərabərdir piksel vurulsun dərinlik. Düzdürmü? Bax, şəkil nə formada olur? Şəkil bu formada olur. Düzdürmü? Bunun eni və uzunluğu var. Düzdürmü? Eni uzunluğu piksellərdir. Mən də AB-ni əvəzinə piksel yazmışam. Bu qədər sadə. İndi gəlirəm piksellərin nə qədərdir? 128 vurulsun 128. 128-də 2 üzərində 7-dir. O birisi 128-də 2 üzərində 7. Təbii ki, burada hasil var. Sonra gəl 256 rəngdirsə ddərinliyin yerinə vuracam, yazacam 8 bit. Və bizə deyir ki, kilobaytla ifadə edir. Problem deyil. Birinci biz nə edirəm? Bu 3 üstü 7-ni 2 üstündə 14 kimi yazıram. Bunu silirəm. Çünki 2 üstü 7 belə deyək də 2 üzərində A vurulsun 2 üzərində B şəklində olan bir dəyər, yəni bu hasil 2 üzərində A plus B kimi olur. O zaman 2 üstü 7 vurulsun 2 üstü 7 nə olacaq? 2 üstündə 14 olacaq. Bu bir riyazi qaydadır. O zaman gəlib buraya yazıram 2 üzərində 14. 2 üzərində 14 elədim, vurulsun 8 bit. İndi bizdən nə ilə istəyir? Kilobaytla. Bitlə kilobayt arasında nə qədər fərq var idi? 2 üstündə 13 dəfə. Gəlib yazıram ki, bura 2 üstündə 13-də 1024 vurulsun 8-dir. Bu 8-dən bu 8 gedər. Bu özü nədir? 2 üstündə 10. Bu 2 üstü 14 ilə bu 2 üstü 10 gedər. Qalar 2 üstündə 4, yəni 16 kilobayt. Deməli düzgün cavabımız 16 kilobayt imiş.